Martın 11-də Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin sədri Jalə Cəfərovanın təşkil etdiyi Ata Yolunu Gözləyirik adlı siyasi məhbus uşaqlarının çəkdiyi rəsm müsabiqəsi keçirilib. Tədbirdə siyasi məhbus ailələri və uşaqları, siyasi partiya liderləri iştirak edib. Tədbiri giriş sözü ilə açan Jalə Cəfərova siyasi məhbus ailələrinin mənəvi köməyə ehtiyacı olduqlarını qeyd edərək, məhbus həyatı yaşayan valideynlərindən ayrı düşmüş uşaqların hər zaman xoşbəxt yaşamalı olduğunu qeyd edib. Heç bir günahı olmayan, bu günləri sevdir, gülmək, şadlanmaq istəyən uşaqların, heç bir günahı olmayan uşaqların keçirdiyi istiraqlara, əziyyətlərə baxmaq nə qədər çətindir. Əminəm ki, bəlkə də siz yox, hər yerdə siz məndən özə artıq istəyirsiniz. Və qarşıdan namaz gəlir, çox istəyirəm ki, bu namaz ərəfəsində bu ailələri, uşaqları sizlərlə birlikdə sevindirək. Tədbir Azərbaycan himninin səsləndirilməsi ilə başladı. Azərbaycan, Azərbaycan, ey qəhrəmanı, qadın şanlı vətəni, bundan keçən əskər hər bir qəhrəman oldu. Sən olsan Gürcüstan, sənə hər an can qurban. Daha sonra siyasi məhbuslar, ailələri və uşaqları ilə bağlı Ata Yolunu Gözləyirik adlı film nümayiş etdirilib. Çıxış edənlər siyasi fikirlərinə və əqidəsinə görə məhbəs həyatı yaşayan insanların tez bir zamanda azad olunmalarını və ailələrinə qovuşmalı olduqlarını qeyd ediblər. Hələ dilə bir hadisə olmuyor ki, qaranlıqdan sonra gündüz olmasın, səhər açılmasın. Və sizin üçün də, bizim hamımız üçün, Azərbaycanın mütərəqqi fikirli insanları üçün azadlıq istəyən, demokratiya istəyən, mübariz insanları üçün mütləq o səhər açılacaq. Qonşuda ağlayan bir uşaq yuxuma baş attı bu gecə. Könlümdə qəribə duyğular oyatdı bu gecə. Bunu nə qədər deyirəm, bilirsiniz. Hər şey həyətdə qoşaq. Balam, al, qara, pis, yaxşı, şir, tuzlu, sevinç, kədər. Sevinci də, kədəri də bir daşıya bilməyən, kədəri də bir daşıya bilməyən millətin haqqı yox. Bəcənə madəm gözəl və yaxşı bir həmin qoluna qədər, amma cəmiyyət nə cür olun olsun, uzaq olsun, deməli olunan cəmiyyət cürə başlayıq olsun. Mən də bir neçə dəfə siyasi məhbus həyatı yaşamışam və bilirəm ki, siyasi məhbus olmağa görə ən çox əziyyət çəkənlər məhz siyasi məhbusların ailələridir. Siyasi məhbusların övladlarıdır. Ona görə mən sizin vəziyyətinizi kifayət qədər dərk edirəm, başa düşürəm və sizin bu iradənizə, mətanətinizə baş əyirəm və bilirəm ki, siz ərlərinizin arxasında dayanacaqsınız, valideynlərinizin arxasında dayanacaqsınız.